Bu ultrasəs müayinəsində belə bir şey var. Prokurorluqda cavab başqadır, bəlkə başqa ultrasəs müayinəsində istinadən bilmirəm. Burada tam aydın görünməsə də, baxın, onurğa sütunudur uşağın və başıdır, bir uşaq görünür. Bu, burada iki uşaq olmamağına o qənaətə gəlmirik. Yəni, siz deyirsiniz ki, o əkiz uşaqların hər biri ayrı-ayrı çəkilir. Bəli. Burada, deməli, ultrasonda durub həkim iki uşağı çəkə bilməz. Hər birinin elə başı düz başı. Çox nadirən datçıqı elə bir vəziyyətə qoyarsan ki, ikisini də görmək istəyərsən. Bu əsr mütəxəssisdir. Dünən neyrocərrah idi. Bugün mütəxəssis. Məsələn, biz Əlişman bəy bu... Yox, o ya düzü çox çətin görünür, ya qoldu, ya ayaqdır. Baxın, bu bilirsiniz hansı hissəni, Şahin geri qaytarır. Və onurğadır. Baxın, tam rahat uşağın... Onurğası. Qabırğaları da görünür. Amma yenə bu orada tək döllü hamiləlikdir deyə mənasına gəlmir. Hansı hissəni deyəcək? Məsələn, bu ikisinidir. Bu gördüyünüz ikidən deyir ki, bu uşaqdır. Yox, siz yenə deyirəm, bu 36 həftəlik hamiləlikdir. 36 həftəlik hamiləlik artıq doğuşa hazır bir hamiləlikdir. Sən orada datçıqla iki hamiləliyi eyni zamanda görə bilməzsən. Niyə görə? Çünki hətta iki baş olsa, eyni pozisiya olsa ki, orada səhv eləməm, sardasını gördüm, eyni pozisiya yazıb. Eyni pozisiya da olsa, sən datçıqı dəyişməlisən, uşağın hər ikisinin ürəyini də fərqli görəcəksən. Başa düşdünüz? Onurğasını da fərqli görəcəksən. Bu, ana nəsə deyil? Onlar bir sual verim. Bax, orada dirsiz bir uşaqdır. İndi mən başa düşmürəm da, yəni ki, orada amma mən... Yox, sizə tam neytral və işinin də... Uzmanı və peşəkarı izahat verir. Bu, heç bir tərəfə marağı olmayan bir insan. Yox, mən oradakı həkimləri doğrusu tanımıram. Yox, onu demirəm. O demək deyil ki, sizdə iki hamiləlik olmayıb. Amma burada bir uşaq. Burada bir uşaq görür. Bunun arxasında, sağında mı, solunda ikinci döl var. Mən demirəm, yoxdur. Amma burada yoxdur. Və yenə də mən sizə deyim, datçıqı qoyanda, eyni momentdə iki dölü sən balaca ikən görə bilərsən. Gələk bu sənədə. Bu sənədi də həmən görüntüləri bu xanıma izlətdirən Zeynəb xanım olar, elə mi? Bəli. Ultrason həkimi Zeynəb xanım verir.